Tədbiri İctimai Birliyin rəhbəri Elçin Manafov giriş sözü ilə açaraq iştirakçıları İctimai Birlik, həyata keçirilən layihənin donoru və layihə barədə ətraflı məlumat verib. Qeyd olundu ki, bugün ölkəmizdə bütün dinlərin və millətlərin nümayəndələri mehriban, sərbəst şəkildə yaşayırlar. Ölkədə 525 İslam, 34 qeyri-İslam təmayilli dini icma, 11 kilsə, 6 sinagog fəaliyyət göstərir. 743-cü ildə tikilmiş Şamaxı məscidi keçən il ölkə başçısı tərəfindən əsaslı təmir və bərpa edilərək xalqın istifadəsinə verilib. Əgər müstəqillikdən əvvəl ölkədə 300-ə yaxın məscid var idisə, bugün 3366 məscid var. Bütün bunlar ölkədə hökm sürən tolerantlığın bariz nümunəsidir. Tədbir diskussiya və müzakirə şəraitində davam edib. İştirakçıları maraqlandıran suallar cavablandırılıb. Şəmsdan Fikrətli İlham Əhmədov, Dünya TV.